Salam, hər vaxtınız xeyir əziz və dəyərli izləyicilər. Xəbərin daha çox yayılması və vətəndaşlarımızın məlumatlanması üçün videonu bəyənmənizi xahiş edirik. Ermənistan Prezidenti Armen Sarkisyan istifaya getdiyini bildirib. Bu barədə onun rəsmi saytı məlumat yayıb. Armen Sarkisyan bəyan edib ki, onun Ermənistan Prezidenti postundan getməsi daxili və xarici siyasətə təsir alətlərinin olmaması ilə bağlıdır. Mən çox uzun müddət düşündüm və demək olar ki, 4 illik fəal işimdən sonra Ermənistan Prezidenti postundan istifa vermə qərarına gəldim. Bu qətiyyən emosional qərar deyil və müəyyən mənti düşüncələrdən irəli gəlir. Dövlətimiz üçün çətin milli birliyin lazım olduğu bu dövrdə Prezident İnstitutu dedikodu və sui-qəst nəzəriyyələrinin obyektinə çevrilməməli, bununla da ictimaiyyətin diqqətini ən mühüm məsələlərdən yayındırmalıdır. Bugün bizə hər zamankından daha çox mənalı, mötəbər, yaxşı düşünülmüş bir fəaliyyət lazımdır. Əks halda biz bütün dünya erməniləri öz missiyamızın məqsədinə çatmayacaq, özümüzü tarixin bir küncündə görəcəyik. Artıq səhv etmək ixtiyarımız yoxdur, deyə Sarkisyan bəyanatında qeyd edib. Eyni zamanda Ermənistan prezidenti qeyd edib ki, onun istifasına səbəb ölkənin daxili və xarici siyasətinə təsir rıçaqlarının olmaması ilə əlaqədardır.